Yorum da farklı. Ama zaten önüren Kur'an'ın olsun. Asıl reçetler de gösterir. İnşallah ki var. Mal cadıyan Kur'an hakkı. Prezidentimize dolaşan kızına. Kanalımıza müraciət edən Mahirə Məhərrəmova deyir ki, onun maddi vəziyyəti çox aşağıdır. Himayəsində bir az yaşlı qız və xəstə yoldaşı var. Yoldaşı isə əməliyyat edilib və onun müalicəyə ehtiyacı var. Lakin maddi imkanları olmadığı üçün dərmanları belə ala bilmədiklərini bildirir. Xanım onlara kömək edilməsini ölkə başçısı İlham Əliyevdən və imkanlı şəxslərdən yardım göstərilməsini xahiş edir. Mehriban Əliyevə, minnətdaram, onu təşəkkür bildirirəm. Bir evladım var, 6 yaşında, xəstə yoldaşıma baxa bilmirəm, canım yoxdur. Yani, kəsim insana, mən xarş edirəm ki, məliyi bildirsinlər. Kəsim insana, mən yaşarışım yoxdur. Yani, bir yerki göz evim var, 6 yaş evladım var, saxlaya bilmirəm, xəstə yoldaşım var, baxa bilmirəm. Xarş edirəm, kömək bildirsinlər. Köməkli bildirsinlər. Allah olan kömək olsun inşallah. Bizəmlər, mütəl lazımdır. Yorum da farklı. Ama zaten önüren Kur'an'ın olsun. Asıl reçetler de gösterir. İnşallah ki böyle var. Mal cadıyan Kur'an hakkı. Prezidentimize dolaşan kızına. Hükümler salı bağışta tutuk içeride ameliyat olduk. Öğrenip de ameliyat olduk. Buradan giden turba da burada ameliyat olduk. Reçetler de verin başkına. Özüm de hazırlaşmışım. Başka gidelim. Ya gidebilirsem bu da gidebilirim. Allah size emin versin, emin, can sağlayasın. Prezidentimize, hamımıza can sağlayasın.